Dövlət Təhlükəsizliyi Xidməti Qax rayon İcra Hakimiyyətində əməliyyat keçirib. İlkin xəbərlərə görə əməliyyat nəticəsində ümumilikdə 9 nəfər saxlanılıb. İcra başçısı Musa Şəkiliyevlə yanaşı onun birinci müavini Elbrus Tağayev, İcra Hakimiyyəti başçısının müavini İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Vəfa Heydərova, Qax Bələdiyyəsinin sədri Eyvaz Orucov, Qax Kommunal Müəssisələri Kombinatının direktoru Eldəniz Şabanov da tutulanlar arasındadır. Onlar rüşvət almaq, mənimsəmə, vəzifə səlahiyyətlərindən sui-istifadə və aşmada ittiham edilirlər. Paytaxt Orqun Qaynərifadan əldə etdiyi xəbərə görə Musa Şəkiliyevin övladları Orxan və Rəsul Şəkiliyevlər həm Bakıda, həm də Qax rayonunda, eləcə də Rusiyada geniş biznes fəaliyyətləri ilə tanınırlar. Qardaşların rəhbərlik etdiyi əsas şirkətlərdən biri Madina MMC-dir. Şirkətin təsisçisi Sabiq İcra Başçısının oğlu Rəsul Şəkiliyev, qanuni təmsilçisi isə Keseoxski Şamil Fuadoğludur. Musa Şəkiliyevin övladlar hansı işlə məşğuldur? MMC 13 noyabr 2017-ci ildə qeydiyyata alınıb və hüquqi ünvanı Bakı şəhəri Nərimanov rayonu Koroğlu Rəhimov küçəsi 22-4-cü mərtəbədə yerləşir. Nizamnamə kapitalı cəmi 10 manat olan şirkət özlü kənd təsərrüfatı məhsullarının ixracı üzrə ixtisaslaşmış ticarət qurumu kimi təqdim edir. Maraqlıdır ki, şirkətin veb-sayti yalnız rus və ingilis dillərində fəaliyyət göstərir. Rəsul Şəkiliyev əvvəllər dövlət strukturlarında çalışıb, daha sonra biznes fəaliyyətinə keçib. O, bir neçə il öncə bahalı günəş eynəyi ilə gündəmə gəlmişdi. Həmin eynəyin qiymətinin bir müharibə veteranının 4-5 illik pensiyasına bərabər olduğu bildirilmişdi. Öncədən biznesmen kimi özünü tanıtmaq istəyən Orxan Şəkiliyev də böyük iş adamı kimi tanınır. Onun da Bakının bir sıra rayonlarında kafe və restoran şəbəkələri var. Həmçinin Qaxda mebel istehsalı ilə məşğul olduğu deyilir.